Elhamdülillah və salatu və selamu alə Rasulillah. Əmmə ba'd, və biz də təbriklərə qoşulur. Və Allah Teala'dan istəyirik ki, Allah Teala bu evliliyi xeyirli, bərəkətli etsin. Allah Teala bu evliliyi Allahın rizasına aparan bir yol etsin. Və bu evlilikdə nə kimi xeyirlər varsa, hamısını onlar üçün yazsın. Və həmçinin Allah Teala'dan istəyirik ki, Allah Teala onlara Allahı sevən, Allaha itaətdə böyüyən zürriyyət bəxş eləsin. Çünki insanın xeyirli olması, Allah qatında ucalması, onun Allaha olan sevgisinə və itaətinə görədir. Nə qədər insan bunu doğruldarsa və bir o qədər də ucalır, həm bu dünyanın əsl səadətini, xoşbəxtliyini əldə edənlərdən olur və eyni zamanda da Allah Teala axirət mükafatlarını da vəd verir. Allah Teala buyurur ki, Əleyhissallahu bikafin abdə. Məgər Allah Teala öz quluna kifayət deyilmi? Məgər Allah Teala öz quluna kifayət deyilmi? Bəli, Allah Teala quluna kifayətdir. Amma kimdir Allahın qulu? Yəni əsl qul, hansı ki Allah Teala'nın dəstəyinə, yardımına layiq görülür. Yəni o insandır ki, yəni hər bir halda qulluğu, qulluq borcunu yerinə yetirəndir. Həm çətinlik anlarında və həmçinin firavanlıq vaxtında. Yəni onun üçün fərqi yoxdur. Halların dəyişməsi onun qulluğuna təsir etmir. Qulluq borcunu yerinə yetirir. Hər bir anda üzərinə nə düşürsə, onu yerinə yetirir. O insan ki, işləri yaxşı gətirəndə Allahı tanıyır və yaxud da çətinliyə düşən kimi tərk edir və yaxud da əksinə, yəni o insan əsil qul, Allahın yardımına layiq görülən kimsələrdən sayılmır. Yəni Allah Teala özü də bu barədə kitabında xəbər verir və buyurur ki: "Və minən-nasi men ya'budullah alə harf." Yəni insanlardan ellər vardır ki, bir tərəf üzərində, şək üzərində Allaha ibadət edərlər. Fəin asabəhu xeyrun itma'anna bih. Ona xeyir üz verdiyi zaman onunla təskinlik, rahatlıq tapar. Və in asabəthu fitnetun inqalaba alə vecihi. Bir müsibət gəldiyi zaman üz döndərər. Əmirləri, əməlləri tərk edər. Xəsirəd dünya vəl-axirə. Zəlikə huvəl xusranul mubin. O insan dünyasını və axirətini uduzmuşdur, ziyana uğramışdır və əsl ziyana uğramaq da elə budur. Yəni insan həm dünyasını və həmçinin də axirətini itirməz. Və həmçinin Allah Teala bunun müqabilində buyurur ki: "Və izə məssəl insana durru da'ana li cənbihi əv qa'idən əv qaima fələmmə kəşəfnə anhu durrahu marra kəən ləm yed'una ilə durrin məssə." İnsana bir çətinlik üz verdiyi zaman o bizi çağırar, yalvarar, yaxarar. Hər bir halında, oturduğu halda, uzandığı halda, ayaq üstə olduğu halda, bütün hallarında. Fələmmə kəşəfnə anhu durrahu marra kəən ləm yed'una ilə durrin məssə. Nə vaxt ki biz ondan o çətinliyi qaldırar, elə bil ki, o insan elə hərəkət edər ki, elə bil ki, bizi çağıran, bizə dua edən, yalvaran o deyildir. Kəzəlikə zuyyinə lil musrifinə mə kənu ya'malun. Və beləliklə də müsriflərə, günahkarlara etdiyi əməllər belə gözəl göstərilmişdir. Yəni fikir versəz, yəni bu ayələrdə birinci ayədə o insandır ki, işləri yaxşı gətirəndə, ticarət yaxşı gedəndə və yaxud da meyvə bağları yaxşı bar verəndə Allahı tanıyır. Yəni deyir ki, bu din yaxşı dindir ki, işlərim yaxşı gətirir, Allaha qulluq edir. Amma çətinliyə düşən kimi, müsibət gələn kimi tərk edir. Və bu bir ayədə isə əksinə insan çətinlikdə Allahı tanıyır, rahatçılıq gələn kimi tərk edir. Yəni bu insanlar əsl qul sayılmır. Yəni Allahın yardımına layiq görülənlər o kimsələrdir. Hər bir halda, çətinlikdə də, rahatlıqda da, yəni qulluq borcunu yerinə yetirənlərdir. Əgər insan hər hansı bir halda tanıyır və sonra tərk edirsə, yəni o insana Allah Teala'nın da yardımı gəlmir. Necə ki ayədə keçdi, Əleyhissallahu bikafin abdə, Allah öz quluna kifayət deyilmi? Kimdir Allahın qulu? Yəni o insandır ki, hər bir halda o qulluq borcunu yerinə yetirir. Və insana üz verən bu hadisələr də Yəni boş yerə deyildir. Bütün bunların hamısı zahirən şər kimi görünsə də, onun içərisində də böyük bir xeyirlər vardır. Çünki Allah Teala nəyi təqdir edirsə, Allah Teala'nın təqdiri, bölgüsü uca bir qayəyə görə, uca bir hikmətə görədir. Və Allah Teala onu göndərməklə, sıxıntını, müsibəti göndərməklə qulunu o xəstəliklərdən təmizləmək istəyir. Necə ki, İbn-i Qayyim rahimehullah buyurur ki, əgər bu cür müsibətlər, sıxıntılar olmasa, insana onu məhv edən xəstəliklər üz verir. Təkəbbürlük, qəlbin sərtliyi, özündən razılıq və həmçinin fironluq. Yəni, Allah Teala müsibətləri göndərərək qulunu birinci bu xəstəliklərdən təmizləyir. İkinci, dünyadakı ən uca dərəcəyə qaldırır. Dünyanın da ən uca dərəcəsi qulluq dərəcəsidir. Nə vaxt ki, insanın işləri yaxşı gedir, ticarəti və yaxud digər işlər və görürsən ki, insanın dua yadına düşmür, yalvarmır, yaxarmır. Amma nə vaxt ki, çətinlik gələndən sonra insan öz acizliyini, öz kasıblığını dərk edir. Yəni, qulluq nədir? Qulluq, insan öz acizliyini, kasıblığını Rəbbinin qarşısında izhar edərək yalvarıb yaxarmasıdır. Dua etməsidir. Yəni, bir insan ki, dua etmir, yalvarıb yaxarmır, yəni elə çıxır ki, o insan təkəbbürlüdür. Yəni, o insanın Allaha ehtiyacı yoxdur, ona görə dua etmir. Yəni, dua etməyən, yalvarmayan insan təkəbbürlü insan sayılır. Yəni, Allah Teala yəni, müsibətləri ona görə göndərir ki, qulu yalvarıb yaxarsın. Necə ki, Allah Teala Müminun surəsində buyurur: "Və laqad əxəznəhum bil-əzəbi fəməstəkanu li-rabbihim və ma yetadarraun." Yəni biz onları əzabla yaxaladıq. Onlar nə Rəbbinə itaəti artırdılar, nə də yalvarıb yaxardılar. Yəni açıq-aydın ayədən görsənir ki, yəni Allah Teala müsibəti göndərməklə qulunun yalvarıb yaxarmasını, o qulluğunu ortaya qoymasını istəyir. Amma bəzən insan görürsən ki, yəni anlamır, dərk etmir, yəni öz azğınlığında davam edir. Əgər azğınlığında davam edərsə, onun üçün artıq bir bəla olur. Necə ki, Allah Teala başqa bir ayədə buyurur: "Fələulə iz cəəhum bə'suna tadarra'u, vəlakin qasat qulubuhum və zeyyənə ləhumuş-şeytanu ma kanu ya'malun." Kaş ki bizə əzabımız gəldiyi zaman onlar yalvarıb yaxarardılar. Lakin onların qəlbləri sərtləşdi. Qəlbləri sərtləşdi. Yəni qəlbləri sərtləşdiyi üçün tövbə etmədilər. Şeytan onlara etdiyi əməlləri gözəl göstərdi. Fələmmə nəsu mə zukkiru bihi fətəhnə aleyhim əbvabə kulli şey. Nə vaxt ki onlar bildiklərinə əməl etməyi tərk etdilər. Biz onlara hər şeyin qapılarını açdıq. Həttə izə fərihu bimə utu əxəznəhum bəğtətən fəizəhum mublisun. Nə vaxt ki onlar onlara verilənlə sevindikləri zaman biz onları qəfildən yaxaladıq. Onlar məyus şəkildə yəni qaldılar. Deməli insan Allah Teala'nın ona bəxş elədi bu iman sayəsində, yəni hər bir halını düzgün keçirir, qulluğunu doğruldur və nə vaxt ki insan qulluğunu doğruldur, həm dünyanın ən uca dərəcələrinə çatanlardan olur və eyni zamanda da axirət mükafatları da vardır. Yəni Allah Teala istəyirik ki, Allah Teala xalqımızı hidayət etsin və doğruya müvəffəq eləsin, tövhidə yönəltsin, şirkdən qorusun və həmçinin yeni evlənənlər üçün də Allah Teala onları həm bu dünyanın saadətinə və həmçinin axirətin saadətinə qovuştursun. Allah razı olsun. İhlasla.com saytı tərəfindən təqdim olundu.